başçı Əhmədov cənablarını. Hə. Ged əlindən nə gəlir elə. Mən burada nə istəyirəm o işi də görəcəm. Birinci qrup əhlil olan Hacı Qabul rayon sakini Mahir Kərimov iddia edir ki, Hacı Qabul rayonu Bürvənd kəndində yerləşən torpağı İbişov Asif və Orxan adlı şəxs tərəfindən qeyri-qanuni olaraq zəbt edilib. O bildirir ki, səhhəti ilə əlaqədar pay torpağının bir hissəsini satmağa məcbur olub. Amma torpağını satdığı şəxs ona məxsus olan sahəni də zəbt edərək orada tikinti aparıb. O bununla bağlı polisə müraciət edib, amma Hacı Qabul rayon polis idarəsinin müstəntiqi Nurlan Abdullayev istintaqı sona çatdırmamış, ondan xəbərsiz işə xitam verib. Mahir Kərimov bu özbaşınalığa son qoyulmasını tələb edir. Mən bu adamlarla səhhətimlə əlaqədar birinci qrup əlləm, Diyalzallam, Şirvan Diagnostika Mərkəzində. Xəstəliyimlə əlaqədar pul lazım oldu. Ailə üzvlərimizlə məsləhətləşdik, bizə məxsus olan pay torpağından satmalı olduq. Adını çəkdiyim İbişov Asiflə Orxan, yəni bu torpağı almaq istədilər. Razılaşdıq, torpağı alqı-satqı elədik. Alqı-satqıdan 10 gün keçəndən sonra bu adam başladı ərazidə mən satdığım yerdən mənə məxsus olan hissələri zəbt eləməyə. Harada mən ona dedim, əhəmiyyət vermədi. Gel-gedə münaşiqəmiz böyük idi. İş o yerə gəldi ki, Asif dedi mənə ki, rayon mən dediklərimi deyir, başçı Əhmədov cənablarını. Hə, ged əlindən nə gəlir elə, mən burada nə istəyirəm o işi də görəcəm. Yəni, bunun mənə bu dediyi sözdən sonra mən Əmlak Komitəsinə müraciət elədim. Hər bir sənədim öz qaydasında. Əmlak Komitəsindən gəldilər, baxış keçirdilər, sənədləşdirdilər, sənədi göndərdilər Daxili İşlər Nazirliyinə. Cinayətlə əlaqədar. Oradan da Hacı Qabul rayon polis şöbəsinə məktub gəldi. Bir ilə yaxındı müstəntiq Nurlan Abdullayev iş aparırdı Hacı Qabul rayon polis idarəsinin. Mən nə vaxt soruşurdum, deyirdi ki, işi yekunlaşdırmışam, vermişəm məhkəməyə. Deməli, sonra mən öyrəndim ki, bu apardığı işə 15 may 2018-ci ildə xitam verib. Öz başına heç bir yerə yəni, cavab vermədən. Mən məsələni biləndən sonra Daxili İşlər Nazirliyinə təzədən müraciət eləmişəm. Müraciətin cavabı gəlib. Hal-hazırda o işlə yəni, məşğuldular. Məhkəməyə müraciət elədim. Araşdırdılar, deyirlər ki, polis şöbəsindən belə bir yəni, iş bizə daxil olmayıb. Yəni, o iki idarə arasında ged-gəl elədim, nəhayət müstəntiqə dedim ki, məni bu iki idarə arasında az girinciliyim, mən yəni, yekun bir söz deyin. Elə dedi ki, vermişəm məhkəməyə, məhkəmədən də bilirdim ki, ora heç bir şey verməyib. İndi xahiş edirəm sizdən, yəni, bu nə özbaşınalıqdır, biz dövlətimizə inanırıq. Bu elə hərəkət edir ki, elə bir nə dövlət var, nə rayon rəhbərliyi var. Bunun hərəkətindən belə çıxır ki, yəni, heç kimin qabağında yəni, tab gətirəmməz. Belə çıxır ki, bu qoçudur. Kanal 13 olaraq məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.